şane, rövşen kızı. Ama ben gelme əqli kusurlu xəstədir. Həkimlər deyib ki, heç bir çarəsi yoxdur. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Fərqanə Sədiyarova bildirir ki, onun nəvəsi Rövşana Sədiyarova anadan gəlmə əqli qüsurludur və 18 yaşına qədər o maddi yardım alırdı. İndi isə o yardım da kəsilib. Şikayətçi deyir ki, o nəvəsini xarici ölkələrə müalicəyə aparsa da, onun müalicəsi mümkünsüz olduğu deyilib. Əlavə edir ki, onun nəvəsinin əlillik qrupunun təyin edilməsi üçün müraciət etsə də, həkim komissiyası təkrar müalicəyə ehtiyacı olduğu cavabını verib. Vətəndaş kanalımız vasitəsilə 1-ci vitse prezident Mehriban Əliyevəyə müraciət edərək köməklik göstərilməsini xahiş edir. Daha ətraflı onun öz dilindən işləyir. Mənim nəvəm Sədiyarova Rövşanə, Rövşən qızı, əqli qüsurlu xəstədir. Amma ben gəlmə əqli qüsurlu xəstədir. Biz onu imkanımız olduğu qədər xarici ölkələrə də aparmışıq. Çarəsi yoxdur. Heç bir həkimlər deyib ki, heç bir çarəsi yoxdur. 8 yaşına qədər pensiya alıbdır, 150 manat müqabilində. İndi həmən pensiyanı da 18 yaşının tamamında kəsiblər. Heç bir yerdən bir xeyri yoxdur. Bu uşağı biz yezdirsük, yiyəcək, yezdirməsük, az qalacaq. 18 yaşı var, hələ də biz ona pampir istifadə edirik. Heç bir şey başa düşüb bilmir. Anadan, nənədən, valideynlərindən asılı vəziyyətdədir. Bu pensiyasını da kəsiblər. Ona dərman istifadə edirik. Bu dərmanlar olmasa bu uşaq gecələri yatmır. Özün idarə edə bilmir. Sizdən xahiş edirəm, Mehriban xanım. Siz bizim bu işimizə lazımı bir cəhətcə baxasınız. Siz də anasınız. Biz kimi anaları, nənələri başa düşəsiniz. Bizim bu uşağa pensiyasının birinci qrupun olmasında yardım eləyəsiniz. Sizdən artıq dərəcədə xahiş edirəm. Siz deyirlər ki, yenə də müalicə lazımdır. Amma bu heç bir müalicəsi yoxdur bu uşağın. Biz neçə dəfələrlə İran şəhərinə, Tehrana aparmışıq. Heç bir müalicənin xeyri effekti olmuyor. Artıq dərəcədə sizdən xahiş edirəm, Mehriban xanım. Siz də bir anasınız. Mənim ayın 12-si nəvəmin pensiya işinə baxılacaq. Yenə də komissiyaya gediləcək. Artıq dərəcədə sizdən xahiş edirəm. Adiyyəti qurumlara göstəriş verəsiniz ki, bu işə düzgün baxılsın. Kanal 10-cu olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Sədiyarova Rövşanə Rövşən qızına dair Şirvan Şəhər Mərkəzi Xəstəxanası tərəfindən elektron sistemə daxil edilən göndərişdə şəxsin əsas diaqnozu ağır dərəcəli əqli gerilik qeyd edilsə də, diaqnozu təsdiq edən yeganə müayinə olan İQ indeksi göstərilməyib. Psixiatr rəyi səhti yazılıb. Bu baxımdan vətəndaşa imtina qərarı verilib. Bununla belə Rövşanə Sədiyarova Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Yerli Tibbi Sosial Ekspert Komissiyası tərəfindən əyani müayinə ediləcək və müayinə nəticəsinə uyğun olaraq onun əlilliyi ilə bağlı müvafiq qərar veriləcək deyə Tural Qurbanov bildirib.